Son derece değerli izleyicilerimiz, bugün bizim hemşehrimiz Azerbaycan'ın tanınmış İçtimai Siyasi Kadimi, Teknik Bilimler Doktoru Profesör Elazığ Sabit Doktor, Ertuğrul Mehmet Doktor. Hoş geldin Ertuğrul Mehmet. Hoş geldin. Ertuğrul Mehmet, diğer sorulara kesmezden önce, yani sizin uzun ve çeşitli hayat yolunuz var. Yani zengin hayat yolunuzla bağlı, yani mümkün olsa bir kısa nezer savardır. İçtimai siyasi faaliyet olan, evli faaliyetinden huzur bir yere bekar uzanan bir insan. Neyse düşünür, zenniyat Ertuğrul Mehmet oğlu yüklerinizi tanıyır mı? Ve Ertuğrul Mehmet oğlu öz dilinden Ertuğrul Mehmet oğlu kimdir? Teşekkür ederim önce maraqlı sualınıza görə. Mən özümü belə deyək ki, düşünürəm ki, bu illərə qədər Azərbaycan ictimaiyyətinə tutduğum vəzifələrə görə seçkili orqanda 15 il Milli Məclisin deputatı olaraq yəqin ki, ictimaiyyətini tanıyır, amma lakonik istəsəniz bunu deyə bilərəm ki, bəli, gənclik illərində əskəri xidməti keçmişəm, orta məktəbi bitirmişəm, əskəri xidmətimi deyək ki, keçəndən sonra təhsilimi davam etdirmişəm. Təhsilimi qutarandan sonra bir 11 il qürbətdə təyinatla gənc mütəxəssis kimi Ulu Öndərin o vaxtki yəni, siyasəti ilə bəli, Şərqi Sibirdə, Tomsk şəhərində işləmişəm, orada təhsilimi artırmışam və 89-cu ilin sonunda yenidən vətənə qayıdıb, vətənə xidmət üçün özümü duymuşam ki, yurdum təcrübədən, aldığım təhsildən, yerləndiyim elimdən kifayət qədər Azərbaycan Respublikasına xidmət eləməyin artıq yəni vaxtıdır ki, tam bizi formalaşan Ulu Öndərimiz artıq bizim deyək ki, qadr kimi potensialımızı və gücümüzü ölkəmizə tətbiq etsək daha yaxşı olar. Bu baxımdan keçdiyim yoldur. Ondan sonra gələndən sonra müştərək nəsə yaradaraq rəhbərliyə etmişəm uzun müddət. Müəyyən sahələrdə deyək ki, nəsə təşkilat rəhbəri olmuşam. Özəl sektorda çalışmışam, bazar iqtisadiyyatına uyğun olaraq. Ondan sonra Milli Məclisin 2000-ci ildən üç çağırış, ikinci, üçüncü, dördüncü çağırış Milli Məclisin deputatı olmuşam. Deputatlıq dövründə də üç çağırışın üçündə də təbii ehtiyatlar, energiyyat və ekologiya komissiyasının və sonradan komitənin sədr mavini olmuşam. Beynəlxalq təşkilatlara rəhbərlik etmişəm. Qüam Parlament Asambleyası təsis edilməndən sonra Azərbaycan tərəfindən onun daimi rəhbəri olmuşam və onu da deyim ki, kifayət qədər bu sahədə ölkə rəhbərinin tapşırığına və siyasətinə uyğun böyük işlər vermişik. Bu formatda, bu çərçivədə Baltik Asambleyası mənlə əməkdaşlığımızı genişləndirmişik. Beynəlxalq təşkilatı ilə, ondan sonrasına Şimal alyansları ilə böyük əlaqələr qurmuşuq ki, bu gündə ölkədə fəaliyyət göstərən Qan Parlament Asambleyası düşünürəm ki, öz deyək ki, sahələrini daha da genişləndirir və bu sahədə böyük işlər görmüşdür. Dostluq qrupunun üzv olduğum istər deyək ki, Avropa dövlətləri, istər Rusiya Federasiyasından da daima işgüzar əlaqələrimiz olubdur. Dostluq qruplarımız təbii ki, formalaşan parlamentarası əlaqələr çərçivəsində böyük işlər görübdür və təbii ki, bu işlər də bugün parlamentin o sahədə məndən sonra gələn deputatları tərəfindən uğurla davam etdirilir. Qısaca özüm haqqında bunu deyirəm. Ailəliyə özür istəyirəm, iki oğlum var. Bəli, hər ikisi ailəlidir, üç nəvəm var. Həyat yoldaşım özəl sektorda çalışır, oğlanlarım da həmçinin. Aile hakkında bu kadar, özüm hakkında kısa bu kadar. Ötün Malik, son günler sizin adınız, yani Məlum İstisiyası yazısında, Milliyyə Akademiyasının 13 apel izlasında hallandı. Orada sizin çok sert çıxışınız dikkat çekti ki, Milliyyə Akademiyasında el iştimaiyyatına yani çok yani hoş olmayan prosesler var ve orada sizin işten çıkarma meselesi olmuştu. Sen zaman
örnekte kadın kanalızı ilgilenen birine sizin müştahınıza da olmanızla bağlı sayınızın da iştimalaştırıldı. Siz hal-hazırda Milliyetin Akademiyası İşler İdarası'nın müdürüsünüz yoksa uzaklaşmışsınız birinizin mi? O arada bunu diyebilirim ki minnettarım. Ben de tabii ki sahiplerden gördüğüm indi yazı pozu yoktu bunu Azerbaycan İçtimaiyeti'ydi. Sahiplerden daha'dan götürdüler yazıkları da onların düşünürüm ki yakın ki bir borcudur, vatandaş borcudur veyahut aydansı elde edildiler. Ama onu diyebilirim ki bugün hal hazırda hele işler müdürü diyende o dediğiniz fikre bile münasebet bildirmek isterim ki 13 Aprel 2021 ildə rəhsət heyətinin iclasında bəli, mənə söz verildi və həmin o 20 dəqiqə ərzində mən özümə aid olan məsələləri və açığı deyim ki, ona qədər heç mənim həmin vəzifədən gedəcəyim haqqında rəhsət heyətinin heç qərarını da mən düşünmürdüm. Çünki mən Ərzəni Ramiz Mehdiyevin dəvəti ilə 12-si yazmışam 12 apreldə. Necə olub ki, 12-sində yazdığım Ərzəyə Ramiz Mehdiyev 13-ü günü rəhsət heyətinin iclası günü dərkənar atıbdı. Onu mən təbii ki, saxtakarlıq kimi qiymətləndirirəm. Mən də hesab edirəm ki, bu insan hüququnu pozmaq deməkdir. Çünki mənim söhbətim olmuşdur, dəvətim olmuşdur və Ərzəni mən adi işdən çıxmaq və yaxud işə girmə ərzəsi kimi yazmamışam. Mən Ərzəndə gedəcəyim haqqında orada olan narazılıqlarımı bildirmişəm. Hansı ki, mən arzu edərdim ki, Azərbaycanın Milli Elmlər Akademiyasının ümumi sistemində ölkənin inkişafına, ölkənin elminə, ölkə elminin dünya elminə inteqrasiyası istiqamətində görülən işlərə biz daima mən o sistemə gələndən sonra səslənmişik. Və təbii ki, orada daxili çəkişmələr, xaricdən olan o daxili çəkişmələrin hansı ki, belə deyək ki, rəvac götürdüyü bir mühit var idi. O da orada daxildən və xaricdə olan mühitin ümumi deyək ki, bir yerdə formalaşması gətirib ümumilikdə mənim o dediyiniz, o səsləndirdiyim fikirlərə. Səsləndirdiyim fikirlər əslində sərt bir bəyanat kimi mən deməzdim, amma ürəyimdən gələn bir Azərbaycan ziyalısı kimi əsl bir fikir kimi mən səsləndirdim ki, bəli, təəssüflər olsun ki, baxmayaraq ki, qısa müddət ərzində Milli Elmlər Akademiyasının çalışdığım sahələrdə demək olar ki, bütün sahələrdə mənim qeyd etdiyim kimi fikrim Milli Elmlər Akademiyasının inkişafı idi. Bu inkişaf çərçivəsində orada ümumiyyətlə bütün təsarifatın sağlamlaşdırılması, elmin sağlamlaşdırılması, ictimaiyyətin, yəni elm sahəsində işləyən insanların, xidmət edən insanlar arasında münasibətlərin daha da sağlamlaşdırılması çox təəssüflər olsun ki, orada qeyd etdiyim o mühit onu axıra qədər, deyək ki, belə sağlamlaşdırmağa imkan verilmək. Və ona görə də mən bəyanatımda da qeyd etdim ki, bəli, bir Azərbaycan ziyalısı kimi çox təəssüf hissilə qeyd etdim ki, bu işləri görüb səslənmək üçün mənim ona zamanım çatmadı. Çox təəssüflər olsun ki, Milli Elmlər Akademiyasının bu sistemində bugün də etiraf edirəm ki, arzu olunmaz məsələlər var. Elmin dərinliyinə, elmin dərin inteqrasiyasına, dünya elminə onun inteqrasiya edilməsi istiqamətində mən deyərdim ki, köklü bir konsepsiya yoxdur ki, onun əsasında o işlərə bir səslənək. Əslində, Milli Elmlər Akademiyası milli adı belə olsa da Azərbaycan elmi heç də deyək ki, tək millileşə bilməz. O, dünya elminə inteqrasiya etməlidir və dünya səviyyəsində Azərbaycan elmi daima Elmlər Akademiyası və kifayət qədər tanınmış bizim akademiklər dünya elminə, dünya iqtisadiyyatına o sahədə böyük bəhrələr verir. Elə akademiyanın deyək ki, Yusif Məmmədəliyev kimi akademikin adını çəkmək, düşünürəm ki, Böyük Vətən müharibəsində verdiyi tövbələr, qazandığımız o vaxtki qələbə yetər ki, Azərbaycan elminin nəyə qadir olduğunu biz sizdən bir daha qorxuyoruz. Amma təəssüflər olsun ki, bugün Azərbaycan elminin dünya elminə inteqrasiyası istiqamətində mən deyərdim ki, hansısa bir ya konseptual baxımdan, ya ümumi bir o konseptuallıqdan irəli gələn məsələləri özündə əks etdirən və həll edə biləcək bir hələ gündəmə gələn məsələlər yoxdur. Buna da yenə deyirəm ki, orada ola bilsin ki, müəyyən insanların hələ o sahədə özünü dərk etməməsi,
o sahede görülen işlerin ümumilikte bir formalaştırıp üze çıkartmak istikametinde atlası bir adımlar hele ben onu bir o cemiyetin bir ziyalısı kimi, hususuyla da Yüksek Teknolojileri Parkı'ndan başlayan bir oranın direktörü kimi, rehberi kimi orada faaliyet gösteren MMC'ler hansı ki zamanında belə deyək ki, təsadüfən yaradılmış və məqsəd yönlü özləri üçün yaradılmış bu MMC-lər, mən deyərdim ki, Azərbaycan elminin nəyin inkişafına, mən deyərdim ki, həm dövlət vəsaitinin mənimsənilməsinə, qeyri-qanunu, həm də o sahəyə baxan insanların şəxsi marağı üzərində bir qurulmuşdur. Bu Azərbaycan elminin və yaxud dünya elmi üçün orada mən bir şey görmədim. Ona görə də düşünürəm ki, o sahədə gedən bütün bu proseslər sağlamlaşmalıdır. Və ölkə rəhbərinin səsləndirdiyi və müəyyən etdiyi prioritetlərə Azərbaycan elmi daima dəstək verməlidir. Təəssüflər olsun ki, hələ bu addımlar atılmır və gələcək perspektivə də mən bunları görmürəm. Çünki çəkişmələr buna imkan verir. Bütün çəkişmə deyərkən, yəni son sizin adınızın Millətlər Akademiyası, məhz sizin üzərinizdə və bu cür qalma-qalın ortaya çıxması, eləcə də sizin güya işlem çıxarılmağımız da 13 aprel 2021-ci tarixi rəyasət həyatının yığın zamanında. Sizce ne vardır edildi ki, yani sizi 2019'da özü dəvət etmiş, şəxsən dəvət etmiş Ramiz Mehdi, hər vəzifən sizin oradan çıxarılmağınızı istəsi və sizin o ərzənizdə, məzuniyyət ərzənizdə, o məlumdur, məzuniyyət ərzənizdə fürsətkən elə həmin gün sərəncamla sizin orada işlem çıxarılmağınızı Əslində bu özü də hüquq pozmasıdır. Mən bunun haqqında Akademiyanın prezidenti Akademik Ramiz Mehdiyevə müraciət etmişəm ki, əmək məcəlləsinin bəlli bəndinə istinad edib və bunu orada vurğulamışam. Rəyasət heyətinin qərarı ilə əgər mən çıxarılırdımsa, işdən azad edilirdimsə, onda mənim öz ərzəm niyə alınır? Bu bir. Mən özüm öz xahişimlə, özə yazdığım məsələlərə görə getməyəm. Birinci, o yazdığım, bəli, yazdığım məsələlər kollegial bir orqan olaraq rəyasət heyətinin iclasında müzakirəyə çıxarılmayıbdır. Müzakirəyə çıxarılmayan bir halda, sonda, hətta mənim iştirakimdə və məndən sonra belə bir qərarın qəbul edilməsi, mən hesab edirəm ki, qanunvericiliyə ziddir, kollegial bir orqanın qərarı ləv olunmalıdır və mən əmək məcəlləsinin bəlli bəndinə görə öz vəzifəmə bərpa olunmalıyım. Mən elə hal-hazırda məzuniyyətdə olduğum müddətdə, səhətimdə bir balaca problemim yaradırdı, onun üzərində çalışıram ki, sağlamlığımı bərpa edeyim və bərpa edirəmdən sonra düşünürəm ki, Akademiyanın prezidentinin mənim yazdığım ona müraciətdə yəni ki, öz mövqeyini bildirəcəkdir. Əgər mövqe müsbət olarsa işimə qayıdacaq, mövqe əsaslandırılmış şəkildə imtina edilərsə, o zaman mən vətəndaş hüququmdan məhkəmə qaydasında əmək məcəlləsinə uyğun istifadə edib məhkəməyə müraciət edəcəyim. Ona görə mən hesab edirəm ki, o müzakirənin elə özündə də saxtakarlıq var. Uzaqlaşdırılmamda da məqsəd ondan ibarət olub ki, qeyd etdiyim kimi. Burada şəxsi sifarişlər olub. İndi Ramiz Mehdiyev bunu necə qiymətləndirir mən deyə bilmərəm. Amma mən Ramiz Mehdiyevin səmimiyyətinə həmişə inanmışam. Dövlətçilikdə, deputat olan vaxtımdan, prorektor olan vaxtımdan, bugünkü günə qədər də mən onun haqqında həmişə necə deyim, yüksək bir fikir dolmuşam, yüksək münasibətlərimiz, yəni işgüzar münasibətdə ən əsası da bizi Heydər Əliyev ideyaları, İlham Əliyev ideyaları daima birləşdirib, tövsiyə tapşırıqlar, dövlət idarə olunma sistemində üzərimizə düşən məsələlərə tövsiyə tapşırıqlar almışıq, onları icraya yönəltmişik və icrası zamanı da heç bir, hansısa bir siyasi problemlə yüzləşməmişik. Əslində, həmişə təşəkkür almışıq ölkə rəhbərinin adınla, onun ağzı ilə bilir. Sizcə, yəni o qərarın onda verilməsi kollegial qərardırsa, bəli, kollegial sizə qarşı, dəcə akademik Ramiz Mehdiyev yox, eyni zamanda idarə həyətində təmsil olunan digərlərində səs verib ki, sizin işlər uzaqlaşdırır. İl sonrasındadır ki, mən səs vermənin, mənim iştirakimlə, heç bir səs vermə görmədim orada, yəni səsə də qoyulmadı, stenoqramada baxa bilərsiniz ki, adətən kollegial orqanın qərarı həmişə səsə qoyulur və yaxud orada əgər bu ictimaiyyətləşirsə, rəyasət heyətinin, deyək ki, üzvləri buna münasibət bildirməlidir. Heç bir, deyək ki, həmin
iclasda iştirak edən rəhsət heyətinin üzvləri bu münasibət bildirilməyib, söz verilməyib və qərarları da özlərinin arasında məxfi qəbul olunub və səsə qoyulma sözü də stenoqrama yazılmayıbdır. Əgər yazılıbsa gətirsinlər, biz ona baxırız. Onda belə çıxır ki, yəni məlum sərəncam, ilişkişdən uzaqlaşdırılmayla bağlı sərəncam qərəzli olmaqla yanaşı rəhsət heyətini üzvlərini yəni adından verdik və onları da səs verilmək qorxu müzakirə ilə bağlı sizə olan münasibət qorxularını pozur. Belə çıxır ki, onlar digərlərdən bugünə qədər bu məsələ şimaləşdikdən sonra ümumiyyətcə Ramiz Mekir'in mağdurları olsun, İranın izlasında iştirak edən ilə şəxslər olsun. Təbii ki, digər məsələlərə görə protokolda onların adları var. Onlar qorxudan mı ya nədənsə sizin niyə müdafiə etmirlər? Niyə demirlər ki, burada bu qərar... Bilirsiniz, təəssüflər olsun ki, səsləndirdiyiniz o qorxu fikri xof hələ bu gündə var. Mən bunu çox təəssüf hissi ilə qeyd edirəm, amma hesab edirəm ki, rəhsət heyətinin üzvü deyəndə ölkədə olan mövcud akademiklərinin sayının 11 nəfər ya 9 nəfər orada iştirak edir. 9 akademikin belə qeyri sağlam bu mövqeyə qalması mənim üçün də bugün anlaşılan bir hələ məqam deyil. Niyəsi düşünürəm ki, çəkiniblər yaxın ki, Ramiz Mehdiyevdən özlərinin yanı yerini belə deyək ki, soyuq etmək istəməyiblər. Bu baxımdan mən hesab edirəm ki, rəhsət heyətinin çox hörmət elətdiyim üzvləri də buna deyək ki, laqeyd qalıblar. Laqeyd mən ona görə deyirəm ki, mən orada əgər bu səs yazımda da deyirsiniz ki, gəlib onda fikir versəniz, mən orada deyirəm ki, Azərbaycan ziyalısı ilə bu ya dövlətçilik prinsiplərinə uyğun deyil, Azərbaycan ziyalısı ilə istifadə edib bugün işdən kənarlaşdırmaq, o heç bir etik normalara da sığmır. Ona görə mən hesab edirəm ki, və mənim uzaqlaşmamda birbaşa akademiyanın prezidentinin müstəsna səlahiyyətləridir, yəni işdən azad edib etməmək. Mən öz ərzəmlə, əgər mən öz ərzəmlə müraciət edib orada səbəbin göstərmişəmsə, o çatışmamazlıqları müzakirə etməli idilər və o müzakirə zamanı o məsələlərin aradan götürülməsi üçün akademiya sisteminin ümumi sağlam bir mühitin formalaşdırması istiqamətində fikirlər səslənməli idi. Onun haqqında bir deyək ki, ya komissiya yaradılmalı idi, bir baxış keçirilməli idi, ondan sonrasını alır. Yoxsa mənim fikir verirsiniz, o səslənən fikirlərimdə Ramiz Mehdiyev həm çıxışımın əvvəlində, həm sonunda mənim ünvanıma ancaq tərif yazılır. Və tərifdən sonra da mən deyirəm ki, adətən belə təriflərdən sonra mükafatlandırma bir prosesi gedir. Orada isə mənim işdən azad olunma. Hətta orada cəsarət edib səsləndirmirlər ki, Elton Məmmədovun öz xahişi ilə işdən gedir. Ki, biz onu azad edəcəyik. Ona görə mən o ləkəni, o adı orada da səsləndirmişəm. Bugün də deyirəm fürsətdən istifadə edib ki, mən həyatı boyu o sözü, o ləkəni qəbul etməyəcəm. Mən özüm ora gəlmişəm, özü dəvət edib Ramiz müəllim məni proyektor vəzifəsindən. Kifayət qədər də, təbii ki, orada gedən bütün işlərdə həmin insanlardan dəstək almışıq. Birgə bizim fəaliyyətimiz olubdur, mən onu tək öz adıma yox. Həmin akademiklərin rəhsət heyətinin qərarlarından sonra biz o işlərə səslənmişik. Həm də bizimlə əməkdaşlıq edən o təşkilat üzvləri ilə və rəhbərləri ilə. Gecə gündüz pandemiyanın ən bir çətin bir vaxtında xüsusi icazı alaraq o insanlar kifayət qədər gecə gündüz orada fəaliyyət göstərirlər, çalışıblar. Və bu günlərin o tarixi binanın, digər infrastrukturların qorunub saxlanmasında görülən işlərin dövlətçilik baxımından bugünkü müasirliyə cavab verməsi, yüksək texnologiyanın o işlərin görülməsi, mən hesab edirəm ki, bu da yenə ölkə rəhbərimizin həm siyasətinə dəstək idi, həm də ölkə rəhbərinin dünyaya həmişəki kimi baxdığı müasir Azərbaycanı daha da müasirləşdirməkdən ibarət. Biz həmişə buna səslənmişik. Amma mən hesab edirəm ki, bu Ramiz Mehdiyevin özünün təşəbbüsü olub, öz sözü ilə desək, baxmayaraq ki, əvvəlcədən mənə səslənən fikrində tamamilə yanlış bir fikir söyləmişdir. Sonradan
özü beyan edip ki güya bunu öz eleyip, özü de eleyipse ben özüne de demişim bugün de fikri seslendirebilirim ki görülür benim yerimde bugün vazifeni icra eden Kürekeni İlham Erevi, kardeşi Fikret Erevi hemen vazifeye getirerek orada aile biznes maraklarını temin etmeli. Bunlar o özünüz geldi. Tamam. O yayılan siz, sizin seslendirinizden önce yayılmış malumatlar bize de dahil olmuş ki Azrıza Milliyar Akademiyası'nda bir sıra tenderler, sosyal şefkat, neşet arasında müvafiq ölçülükler, müvafiq sərəncama, tapışırma, icrasından ileri gələn məsələlərdir. Son 10 il əlaqə edən 10,4 milyon manatlıq yenikdə Bərimsəmə Paklının korrupsiyadan söhbət edildi. Eləcə də orada digər layihələr var ki, həm bu layihələrdə 100 milyonlərlə manat vəsaitin yoxa çıxması, konkret olaraq hansısa adlar altında kalanması məsələsi var. Bu tür hallar da təbii ki, Azərbaycan elminə heç bir tövbə bir əksinə elmin açılmasına, elmi nailiyyətlərə, elmi tərəfi üçün təbii kişilərin aparılmasına ayrılan vəsaitlər, hətta Amerikanın müxtəlif vaxtlarda kvadrosikl, yəni motosikllarda elmi təbii kişilərində sürülməli olduğu halda onlar Ramiz Mekirin özünün və yaxınlarının firmalarında nəvələri və digərləri sürü bu cür istismarları da var. Texnikalar üzərində digər iki tipin özlərinə yaxın şirkətlər, xüsusən oğlunun nəzarətində olduğu şirkətə verilməz. Bəlkə sizin adınızdan, sizin şəxsinizə qarşı tutduğunuz vəzifəyə qarşı sizin onu uzaqlaşdırmanız. Məsələ, bu məqsədlərə dayanır ki, maddi maraqlar Amerikada daha çox səndəşənlər, Azərbaycan elinin inşaatı istəyən Elton Məmmədovun oradan uzaqlaşdırılmasına nail olması deyilər. Bu cür görmədilir, yəni biz bunu bu cür görürük, içində olan sizsiz. Elə olan halda da anlaşılır ki, Ramiz, o Ameyanı ya Ramiz Mehdiyev bu cür maraqlarından idarə edir, ya da Ramiz Mehdiyev yox, kənar onun ailə maraqları diqqətsə olan idarə edir. Mən verdiyiniz sual ətrafında bundan bir neçə dəqiqə öncə bir fikir səsləndirdim ki, bəli, qıraqdan olan müdaxilələr, içəridən olan müdaxilələr o qədər bir-biri ilə idarə olunmaqda və təhdid təşkil edib ki, bu dediyimiz məsələ də təbii ki, istisna deyil. Yəni, əgər onlar da maliyyə mənimsən məsələtə keçirilmiş şəhqlərini götürsək, axı o da Ramiz Mehdiyevin ailəsinin təmsil olunduğu bir şəxsdən. Bugünkü gündə bəli. Belə çıxır ki, Ramiz Mehdiyev Milli Elm Akademiyasına cəmiyyət də bunu Prezident Administrasiyasının rəhbəri olanda təbii ki, ölkə başçısının sənəzan və qərarlarının axsaması halları baş vermişdi. Ölkədə problemləri Ramiz Mehdiyevin həmin dönəmdir. Burada böyük saxtakarlıqlar olunubdur. Böyük saxtakarlıqlar olunubdur. Və böyük təbii ki, dövlət vəsaiti mənimsənilmişdir. Burada bunların mənimsənilməsini üzə çıxaran, dövlət büdcəsinə nəzarət funksiyasını həyata keçirən hesablama palatası öz yoxlaması dövründə kənar hətta dövlət vəsaitlərinin cəlb olunmasını yoxlayarkən artıq bu səsləndirdiyiniz fikirləri ortaya çıxarıb və bunlar bəlli aqda Milli Elmlər Akademiyasına təqdim olunubdur. Və təbii ki, hesablama palatası öz kollegiya iclasında da, kollegial qərarda da bunun yəni qeyd edib. Özünün də bir məktubu vardı, imza atmışdı baş prokurorluğa. Bəli, bəli, özü də bəli. Yəni bu artıq Ramiz Mehdiyev akademiyaya prezident gələndən sonra bir illik fəaliyyəti, bu bir illik fəaliyyəti dövrünün nəticələridir. Ona görə təbii ki, dediyiniz özbaşınalıqlar, özdə o Ramiz Mehdiyev gələndən sonra da onlar verilmir ki, həmin o avtomobil nəqliyyat vasitələri, o motosikllər, bəli. Bunlar Ramiz Mehdiyev prezident administrasiya aparatının rəhbəri olan zaman onun birbaşa nəzarəti ilə və necə deyim sizə, göstərişi ilə verilib akademiyaya ki, oradan versin ailəsinə. Ailəsi Kürəkəni, bəli, Kürəkəni bundan istifadə edibdir. Bu gün də onun istifadəçisi onlardır. Onda sual olunur. Neftin pulu, neftin vəsaiti xalqa məxsusdursa, xalqın gələcək inkişafına, gənclərə məxsusdursa, niyə görə bundan fərdi Ramiz Mehdiyevin ailəsi istifadə etməlidir? Ona görə təbii ki, bu nəqliyyat vasitələri və digər nəqliyyat vasitələri hamısı ünvanına qaytarılmalıdır. Onlar məqsəd yönlü akademiya üçün. Artıq bu, düşünürəm ki, bir 10 ildən çoxdur ki, belə istismar olunur. Bu da təbii ki, illik bunun istismarını vursaq,
kütlevi vesayetler tanımız. Benim dövrümde onları biz resmileştirdiği bütün yanacak istismar harcını ötürdük ki bir ilde istismar olunsun ve ben 9 Aprilde artık müracaat edelim hemen ünvana ki hemen nakliyat vasitelerinin geri kaytarılması sizden talep olunur ve mübadeleye tutan verilir. Bilmez hemen 13 Aprilde hemen? Hayır, ben ondan kabak artık ondan o prosedürü etmiştim. Ben olabilsin ki beni böyle şeyler gazabına tuş gelebilir. Yine diyelim ki şartlar ki tipografyasının gördüğü işler, orada üzleşmaktan hamısında benim zamanımda yoklamanın neticesine uygun olarak her birine ben qeyd şartla imza atmışım. Ve qeyd şartında da həmin 4. ve 5. tender əməliyyatında çap məhsullarının Milli Elmlər Akademiyasının ünvanına çatmaması hakkında qeyd şart məktub yazmışım. Ve üzleşme hakkında da o dərkənarımda onu göstermişim. Ona göre onlar o vakti çap məhsullarını vermeden qayma fakturalar imzaladıklar İşler İdarəsinin məhsul şəxsləri tərəfindən ve heç bir məhsul verilmeden əməliyyata 7 milyondan çox pul silinir. Ancak bir əməliyyat üzrə həllandı. İndi belə əməliyyatlar kifayət qədər var ve o kifayət qədər də həmin o yeyintilər özdə Ramiz Mehdi aparatın rəhbəri olan da Sərəncam veribdir. Sərəncamla nəzarət Fatma Abdullahzadəyə tapşırılıbdır. Təbii ki bu dövlət məmurlarının birgə korrupsiya əməlləridir. Bunun başqa bir adını mən bugün görmürəm və təbii ki kompetent orqan, yəni deyək ki baş prokurorluğun nəzdində fəaliyyət göstərən korrupsiya idarəsi yəqin ki buna hüquqi qiymət verəcəkdir. O mənim deyək ki səlahiyyətim deyil. Ona göre bir zamanında ora müraciət etmişik ve düşünürüm ki müəyyən hüquqi araştırmalar buna hüquqi qiymət zamanında getirip verecek. Ama diğer meseleler yine deyim, xüsusilə nəqliyyat vasitələri getirilir buna təhvil verilməlidir. Heç kim dövlət nəqliyyat vasitəsini öz şəxsi maraqları için istifadə edə bilməz. Ona göre mən hesab edirəm ki bu sistemdə kütləvi hüquq pozuntuları, maliyyə pozuntuları bunu necə deyim sizə, hansı bir səmtə yönətsək bu ölkə rəhbərinə xəyanət. Mən bunun başka bir adını bugünkü gündə reksikonda söz tapa bilmirəm. Bu xəyanətdir və ölkə rəhbəri bundan məlumatlı olmalıdır və məlumat olandan sonra da təbii ki göstərişlər veriləcək ki adəti araşdırmalar geçsin və həmin insanlar cəzalandırılsın və yaxud həmin vəsaitlər dövlət büdcəsindən ödənilsin. Yəni bu istismar halları təbii ki maliyyə cinayətləri və s. bunlar maddi tərəfdən Milli Elmlər Akademiyasının çökdürülməsi isə digər yandan Milli Elmlər Akademiyasında təmsil olunan şəxslərin elmini, onların baxışlarını istismarıdır, onlara qarşı bir təcavüz edilməkdədir. Sizcə Baş Prokurorluq Korrupsiya İdarəsi hələ bu məsələyə bu qiymət verilməsi, niyə hələ indiyə qədər verilmir, bu prosesləri gözləməliyikən Milli Elm Akademiyasında olan kollektiv ki var, həmin kollektiv nə etsin ki, Ramiz Mehdiyevin cəngindən xilas olsun. Yəni bu təkcə axı məsələ maddi israfçılıqda, 100 milyonların mənimsənilməsində, kənar yerlərə xərclənməsində deyil. Burada Azərbaycan elminin, ölkə elminin aldığı zərbələrdən gedib, başında da Ramiz Mehdiyev durursa, niyə bu akademikin uzaqlaşdırılmasına bağlı? Milli Elm Akademiyasının kollektivi çalışmır. Niyə tək Elton Məmmədov şəxsi üzərində bu cür qalmadırlar, sizə qarşı bu cür üzüm var. Başqa şəxslər, yəni dedikdə qorxursa, əgər hansısa bir mexanizm varmı, elm məbədini qorusun? Mexanizm, ümumiyyətlə qeyd elədiyimiz kimi, Ali Orqan Milli Elmlər Akademiyası bunun yığıncağıdır, illik yığıncağıdır, ildə bir dilə, nizamlanmasına dilə. 50 yığıncaq da keçdi. Mən hesab edirəm ki, hər hansı bir negatif halla kollegial orqan olan rəyasət heyətinin iştirakı ilə, üzvlərinin iştirakı ilə bu müzakirə olunmalıdır. Yəni, deyək ki, hər hansı bir vəsaitin verilməsi, hər hansı bir maliyyə pozuntusunu, hansısa bir hüquq pozuntusunu özdə hesablama palatasının, deyək ki, illik dəvət edən Ramiz Mehdiyev tərəfindən yoxlamanın nəticəsi kollegial müzakirə olunmalı. Və bu müzakirə əsasında bunlar hamısı adəti insanlara tapşırıq verilməliydi. Kimlər bunlar idi? Bu fərdi qaydada elə bunu siz edin, bunu siz edin, bunu siz edin. Ona görə də bugün
təhlükəli şəkildə hər hansı bir qərarın qəbul edilməsi mümkün deyil. Elan Ramiz Mehdiyev özü ölkənin baş prokuroru hörmətli Kamran Əliyevə o barədə müraciət edibdir. İndi ona hüquqi qiymətin, istintaq prosesinin getməsi, orada suçlu insanların, günahkar insanların deyək ki, cinayətə törədən insanların cinayətə cəlb edilməsi artıq bu hüquqi müstəvidə həll olunmalıdır. Yəni o bizim səlahiyyətimiz. Bizim səlahiyyətimiz ondan ibarətdir ki, bu hüquq pozmalarını, maliyyə pozuntularını aidiyyəti orqanlara çatdırmaq. Kollegial orqanın özündə də deyək ki, ümumi yığıncaqda səs vermədə akademiyanın prezidentidir, ondan sonra vitse prezidentlərdir. O kollegial bir ümumi yığıncağın bir nəticəsidir ki, ona deyək ki, hansısa bir etimadsızlıq göstərir. Amma bu günləri mən hesab edirəm ki, demək olar ki, 2 illik fəaliyyəti dövründə, 2 il səhv etmirəmsə olunda, 2 illik fəaliyyəti dövründə mən deyərdim ki, akademiyanın gördüyü elmi işlər, hər hansı bir deyək ki, fərdi deyək ki, tədqiqatların hansısa bir kölgə salmadan deyə bilərəm ki, əgər onlar varsa, digər işlər mən şəxsən bu cəmiyyətin bir elmlər doktoru, professoru kimi, ziyalısı kimi mən onu qeyri qənaət başı hesab edirəm. Yəni, mənim fikrimdir və cəmiyyət tələb edir o səs yazısından sonra, yəni materiallaşma araşmasından sonra yüzlərlə komentlər var ki, Ramiz Mehdi yəni yetər ki, Ramiz Mehdi istifa versin. Ramiz Mehdi istifa verməsi təbii ki, onun özünün öz vicdanlı yanaşmasından ölkə rəhbərinin müstəsna səlahiyyətləridir və akademiyanın ümumi yığıncağının. Bu barədə mən bunu deyə bilərəm ki, mən təkidlə kiməsə demək. Amma bugünkü gündə korrupsiya haqqında qanunu açın və maddələrdə siz görəcəksiniz ki, qohumluq əlaqələri olan insanların bir təşkilində tabirində işləmək olmaz. Ramiz Mehdiyevin birbaşa İşlər İdarəsinin vəzifəsini, müdürünün vəzifəsini icra edən insan İşlər İdarəsinin mavili Fikrət Əliyevdir. Kürəkəni İlham Əliyevin qardaşı. O zaman sual olunur. Korrupsiya haqqında qanunun müddaları niyə yerinə yetirilmir? Elə hüquq pozmaları buradandır. Bütün hüququ, deyək ki, hüquq sahəsində olan bütün qadağalar, bütün yasaq sayılan işlər adi Azərbaycan vətəndaşına tətbiq oluna bilər, amma akademiyanın prezidenti, akademik Ramiz Mehdiyevə tətbiq oluna bilməz. Niyə? Akademiyanın, bəli, Ramiz Mehdiyev kifayət qədər Heydər Əliyevin siyasətindən faydalandı, İlham Əliyevin siyasətindən faydalandı və kifayət qədər gördüyü işlər bugün ölkənin geriləməsinə gətirib çıxarır. Və bu elm sahəsində də bu bəli, elm sahəsində də bəli. Mən şəxsən deyirəm ki, indi hansı məqsədlə qoyulub, o mənim səlahiyyətimdir, o ölkə rəhbərinin, hörmətli cənab prezidentin müstəsna səlahiyyətlərdir. Amma elmin başında Ramiz Mehdiyevin bugünkü gündə olması Azərbaycan elminin məhv edilmək deməkdir. Mən də hesab edirəm ki, ölkə rəhbərinin prinsipial həmişəki kimi mövqeyi, hansısa bir şəxsiyyətə qiymət vermək, bəli, bu alicənablığıdır. Amma bugünkü gündə Milli Elmlər Akademiyasının düşdüyü durumda təşkilatlar daxilində olan gedən proseslər Azərbaycan elminin bugünlərin hər hansı bir deyək ki, faydalı bir məsələsi üzə çıxmırsa, burada mütləq qaydada, əsl mənada optimallaşma getməlidir. Ancaq o, sizdə, üzr istəyirəm, gəldikdən sonra Ramiz Mehdiyevin optimallaşdırma adı altında müxtəlif onlar nəticəsi olmayan struktur dəyişiklikləridir, optimallaşmadır. Mən hesab edirəm ki, hər hansı bir qurumda, xüsusilə dövlət qurumunda optimallaşma və struktur dəyişikliyi gedəndə mütləq bunlar idarə etmənin çevikliyinə və dövlətin hansısa bir siyasətini uğurla həyata keçirməyə xidmət etməlidir. Əgər bunlar bir ildə iki dəfə və yaxud hər il aparılırsa və nəticə etibarilə bir monitorinqin nəticəsi bir təhlili yoxdursa və müzakirə edilmirsə, bunlar yersiz və həmin struktur dəyişikliyində onlara sərf etməyən həmin alimlərin və yaxud hansısa əməkdaşların bugünkü gündə onu təcrübə göstərib işdən uzaqlaşdırılmasıdır. Çünki onların o çirkin siyasətinə o insanlar mane olurlar. Mane olurlar nə baxımdan? O insanlar
diye ki, devletçilik prensiplerini hemşe üstün tuturlar, devlet rehberinin siyasetini hemşe destekleyipler ve bugün de görülür ki bu müeyyen insanların işten uzaklaştırılması onun dediğim kimi kürekenin kardeşinin orada idare etme sisteminin de çirkin emellerini hayata geçirebilmemeye. Ramız Mektebi'nde özünün çıkarttığı hem şömerçilerinin sahi hem de bu şahı sahi var ki ona kadar artırılır. Bu da ona onlar yersiz bir teyinatlardır. Ben yine diyorum ki devlet bütçesinden verilen vesayete havaya solunmalı. Orada ya o kadar müşavire, ya o kadar köleçiye veyahut da ki orada bugünlerin prezident administrasyasıyla mübahis edip getirip aparat rehberi yaratmak, aparat yaratmak İlimler Akademiyası'nda o ihtiyaç olmayan bir şey. Kifayet kadar akademik katiplik var. Akademik katiplik de birbaşa aparat diye ki aparat rehberinin aparatın gördüğü işi görür de ömür boyu 70 ilde de Milli İlimler Akademisi'nde hiç vakit aparat rehberi olur. Bir de bu problemlerin halinin hansı istikamette görürsünüz? Ben hesap ederim ki ülkenin prezidenti var. Ben ülke rehberi çok hürmetli İlham Aliyev Cenablarına çıkışımda da orada kaydedilmişim ki bunun hakkında kifayet kadar malumat vereceğim. Bir vatandaş mevkiinden, ziyalı mevkiinden çıkış ederek düşünürüm ki bütün bu kaydedildiğim meseleler ve hususi mehvili teşkil edilen devletçiliği için önemli olan meseleler hakkında ülke rehberine müracaat etmişim. Zamanı olanda özüne makbul hissedilen bir vakta zaman takıp beni kabul ederse bundan da daha devletçiliğimiz için ilim sayesinde ve devletçilik prensiplerinin ve Cenab-ı Prezidentimizin siyasına zıt olan meseleler hakkında kifayet eden ülke rehberine malumat vermekte bugün de ısrarlıyım ve onun hakkında da müracaat etmişim. Biz size bir daha teşekkür ediyoruz. Onlarla sizin faaliyetinizde uğurlar arzuluyoruz. Arzuluyoruz ki biz sizi yine Milli İlimler Akademiyası'nda Zafakeş Ziyalı kimi öz vesvenizde görüyoruz. Teşekkür ederim. Ben de size ve kollektifimize ki önem verdiniz ve seslenen fikirler de bir daha beyan etmek istiyorum ki hiçbirinin terkibinde hansısa bir terezi bir mevki yoktur. Mevki vatandaş mevkidir. Cenab-ı Prezidenti destekleyen adam kimi daima onun yanındayız, onun etrafındayız. Sizler de sağ olun ki içtimaiyete farklı sayetlerden farklı olarak sağlam fikirler çarptırırsınız. Bu devletimiz için de önemlidir, içtimaiyet için de önemlidir. Hususiyle de tesir ve ilim içtimaiyet için önemlidir. Ona göre ben de sizlere teşekkür ederim. Teşekkür ederim. Sağ olun.